Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeyiniz xayiş olunur. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun əldə etdiyi mühtəşəm tarixi zəfərin qürur və fərəhini yaşadığımız bu günlərdə şəhid ailələri və Qarabağ müharibəsinin əlillərinin mənzil və fərdi evlərlə təminatı tədbirləri də davam edir. Yeni Sabah.az xəbər verir ki, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 6 şəhər və rayonda Salyan, Göranboy, Sabirabad, Hacıqabul, Şirvan və Göyçayda 20 fərdi yaşayış evi həmin kateqoriyadan olan vətəndaşlara verilib. Salyanda evlərin təqdim edilməsi tədbirində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli, Salyan rayon icra hakimiyyətinin başçısı Sevindi Kəttəmov iştirak ediblər. Şəhid ailələri və Qarabağ müharibəsi əlilləri ərazilərimizi erməni faşizminə sarətindən azad edən Ali Başkomandanımızla, rəşadətli silahlı qüvvələrimizlə sonsuz iftihar hissi keçirdiklərini vurğulayıb. Bildiriblər ki, 44 günlük vətən müharibəsinin hər günündə xalqımız cəbhədən yalnız qələbə müjdələri alıb. Ordumuz daim irəliləyərək düşməni doğma torpaqlarımızdan qovub. 30 ilə yaxın işğal altında qalan ərazilərimizdə indi Azərbaycan bayrağı dalğalanır. Bundan fərəhli heç nə ola bilməz. Torpaqlarımızın təcavüzkar Ermənistanın işğalından azad edilməsi şəhidlərimizin də ruhunu sevindirir. Həmişə dövlət tərəfindən onların təminatı sahəsində aparılan işlərdən razılıq edən şəhid ailələri və Qarabağ müharibəsi əlilləri göstərilən yüksək qayğıya, bugün isə yeni evlərlə təmin olunduqlarına görə Prezident Ali Başkomandan İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Alban Udin Xristiyan İcmasının üzvləri Kəlbəcərdəki Xudavəng Manastırında olublar. Publika.az xəbər verir ki, din xadimləri manastırda dini ayinlər icra ediblər. Alban Udin Xristiyan İcmasının sədr müavini Rafiq Danakari Xudavəng Manastırının vaizi təyin olunub. Azərbaycan Alban Udin Xristiyan İcmasının sədri Robert Mudili bildirib ki, bu yerlərə qayıtmağımıza görə şəhidlərimizə borcluyuq. Kəlbəcər bizim üçün adi yer deyil. Kəlbəcərdə çoxlu sayda Alban məbədləri var. Biz bugün Xudavəng məbədinə gəlmişik. Biz burada Alban kilsəsinin dini varisləri kimi iştirak edirik. Kilsədə dini ayinləri icra edirik. Qeyd edək ki, Kəlbəcərdəki Xudavəng Manastır kompleksi Azərbaycan xalqının etnogenezində iştirak etmiş Albanlara mənsub olub. Mövcud mənbələrə görə Xudavəng Manastırı İsa Məsihin həvarisi Fadeyin şagirdi Dadi tərəfindən yaradılıb. Bu isə manastırın Cənubi Qafqaz ərazisində ilk xristiyan məbədlərindən biri olduğunu sübut edir. Ərazi Qafqaz Albaniyasının müasir Qarabağın Aran və Dağlıq vilayətinin Rastok adlı bölgəsinə aid idi. Bu bölgə müasir Kəlbəcər rayonunu əhatə edirdi. Ermənistanın başnaziri Nikol Paşinyan Bakı və İravanın Dağlıq Qarabağ münaqişəsi zonasında əsir mübadiləsi zamanı hamının hamıya prinsipi ilə bağlı razılığa gəldiyini elan edib. Redaktor Nöqtazın məlumatına görə bu barədə RİA Novosti xəbər yayıb. Ən mühüm vəzifə əsirlərin geri qaytarılmasıdır. Demək istəyirəm ki, burada müəyyən irəliləyiş var. Əsasən, hamının hamıya mübadiləsi prinsipi razılaşdırılıb, deyə Paşinyan müraciətində bildirilib. Onun sözlərinə görə söhbət həm Qarabağda münaqişənin son gərginləşməsi zamanı, həm də ondan əvvəl əsir düşənlərdən gedir. Paşinyan əlavə olaraq, əsirlərin geri qaytarılması mexanizmlərinin hazırlanmasına zərurliliyini də vurğulayıb. Ermənistan başnaziri digər vacib problemin itkin düşənlərin axtarışı olduğunu bildirib. 10 noyabrın 9-undan bəri 600-dən çox ölü hərbçinin cəsədinin münaqişə zonasından çıxarıldığını, 500 meydin şəxsiyyətini müəyyənləşdirmə mərhələsində olduğunu söyləyib. Yüksək bir ehtimalla bunların itkin düşmüş həmyerlilərimizin meyidləri olduğunu söyləyə bilərik. Şəxsiyyətin müəyyən edilməsi DNT testləri istifadə edərək həyata keçirilir. Bugünə qədər ölənlərdən 135-in şəxsiyyəti müəyyənləşdirilərək qohumlarına təhvil verilib, deyə Paşinyan bildirib. Bura sizin dediyiniz kimi sizin torpağınızdır. Biz də edəcəyik. Oxu24.com D.az-a istinadən xəbər verir ki,
Telegramda yayılan videoda bu sözləri erməni zabiti sərhəd müəyyənləşdirərkən Azərbaycan ordusunun hərbçiləri ilə görüşdə söylədi. Tərəflər sabah yenidən görüşməyə razılaşdılar və əl sıxdılar. Görüntüləri oxucularımızın diqqətinə çatdırırıq. Hərbi qulluqçuların valideynlərini və yaxınlarını narahat edən məsələlərlə bağlı müraciətləri qəbul etmək məqsədi ilə Müdafiə Nazirliyinin nəzdində sutka ərzində fasiləsiz qaynar telefon xətləri fəaliyyət göstərir. Müdafiə Nazirliyindən publika nöqtaza verilən məlumata görə vətəndaşlar 012-912, 012-538-6131, 012-404-7634 nömrəli telefonlara zəng edərək onları maraqlandıran suallarla bağlı müraciət edə bilərlər. Qarabağ bəyanatında mehri dəhlizi anlayışı yoxdur, amma infrastrukturun açılması var. Axar Nöqtaz xəbər verir ki, bunu xalqa müraciəti zamanı Ermənistan başnaziri Nikol Paşinyan deyib. Əgər biz gələcək haqqında danışırıqsa, o zaman iqtisadiyyatda yeni faktorlar barədə düşünməliyik. Ermənistan-İran və Ermənistan-Rusiya dəmir yol kommunikasiyalarının bərpası bizim iqtisadiyyatımızda çox şey dəyişəcəkmi? Məncə hə. Əgər məsələyə bu kontekstdə baxsaq, görüntü tam fərqlidir. Amma bugün daha prioritet məsələlər var, deyə o bildirib. Qeyd edək ki, Ermənistan-Rusiya dəmir yol xəttinin bərpası yalnız Mehri Zəngəzur dəhlizi açıldığı halda mümkündür. 10 noyabrda imzalanan üç tərəfli bəyanata görə regionda bütün iqtisadi və nəqliyyat əlaqələri açılır. Ermənistan-Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında birbaşa nəqliyyat əlaqəsinə zəmanət verir. Nəqliyyat əlaqəsinə Rusiya Sərhəd Xidməti nəzarət edir. Bəyanatda həmçinin Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən yeni kommunikasiyaların tikilməsi də nəzərdə tutulur. Dekabrın 5-də Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı olub. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Tərəflər Azərbaycan Prezidenti, Ermənistanın Başnaziri və Rusiya Prezidentinin noyabrın 10-da imzaladıqları bəyanatın müddialarının icrasını, o cümlədən tərəflərin Rusiyalı sülh məramlılar ilə qarşılıqlı əlaqəsini, habilə iki tərəfli əməkdaşlığın aktual məsələləri və beynəlxalq gündəmdəki bəzi məsələləri müzakirə ediblər. Düşünürəm ki, 1 dekabrdan Laçının Azərbaycan ordusuna təhvil verilməsindən sonra Qarabağ mövzusunda 4 problemimiz var. Axar Nöqtaz xəbər verir ki, bu fikirləri Qafsamın sədr müavini Nazim Cəfərsoy qeyd edib. O bildirib, 1. Azərbaycan rəsmiləri Qarabağdakı mövcud proseslə bağlı cəmiyyətlə artıq doğru strateji kommunikasiya qurmurlar və çox pasivdirlər. Ən yaxşı kommunikasiya quran 3 şəxs var idi. Cənab Prezident, köməkçisi Hikmət Hacıyev və Müdafiə Nazirliyi rəsmisi Anar Eyvazov. Hərbi əməliyyatlar bitib, ancaq Qarabağ hərbi zonadır və Müdafiə Nazirliyi proseslərlə bağlı cəmiyyəti əvvəlki qədər tez-tez olmasa da mütləq məlumatlandırılmalı, erməni yalanları barədə açıqlamalar verməlidir. Bu qədər boşluq doğru deyil. Bir an öncə strateji kommunikasiya işi əvvəlki müntəzəmliklə bərpa edilməlidir. 2. Azərbaycan rəsmi qurumlarının Qarabağda dövlət nəzarətimizi təmin etmək üçün gördüyü mühüm işlər var. Azərbaycan cəmiyyəti bu işlər haqqında məlumatsızdır və bu məlumatsızlıq haqlı nigarançılıqlar yaradır. Görülən işlərin deyilməsi mümkün olanları barədə cəmiyyəti mütləq məlumatlandırmaq lazımdır. Belə olmayanda cəmiyyət Ermənistan, Rusiya və Qərb mətbuatında çoxu manipulyasiya olan xəbərləri oxuyub inanır. Bu məsələlər Azərbaycanda ciddi narahatlıq doğurduğu üçün bugün Peskov Qarabağ Azərbaycan ərazisidir və orada hər hansı başçı yoxdur deməyə ehtiyac hiss etdi. Arayik və qondarma qurumun bütün nümayəndələrini prosesdən mütləq çıxarmalıyıq. Rusiya ilə görüşlərdə bu bizim birinci işimiz olmalıdır. Ermənistan rəsmiləri real vəziyyətlə bağlı müharibə dövründə olduğu kimi böyük yalanlar danışmağa davam edirlər. İndi fərq ondadır ki, onda həm ordumuz, həm də rəsmilərimiz bu yalanları, sözləri və əməlləri ilə anında yalanlayırdılar. İndi isə eyni proses getmir. 4. Azərbaycan cəmiyyətinə də bunu məsləhət görürəm ki, Ermənistan rəsmilərinin yalan təbliğatının təsirində qalmasınlar. Axı 45 gündə nə qədər yalan danışdıqlarını açıq gördük.
Ermənistan cəmiyyətinin prezidenti, baş naziri və digər rəsmiləri yalançılıqla günahlandırdıqları bir şəraitdə yazılanların böyük bir hissəsinin yalan ola biləcəyini də nəzərə alsınlar. Unutmayaq ki, Ermənistan rəsmiləri bu açıqlamaları siyasi kariyera və can qorxusu ilə verirlər. Real mənzərə artıq 2 aydır onların təsvir etdiyi kimi deyil. Hətta belə görüntü yaranır ki, Ermənistan rəsmilərinə bizdə inananlar, Ermənistan inananlardan daha çoxdur. Rejissor, aktor Kenan Mahmudov Türkiye'de çekildiği serialdaki rolunun sahnelerini özünün çektiğini açıklayıp, Yeni Sabah.az haber verir ki, senetçi Savaşçı serialının Azerbaycan versiyasını çekeceğini, Türklerin bu işte ona sponsorluk ettiğini bildirip, sadece özüm elə belə deyirəm ya da kimese söz soxuram, Savaşçı serialında öz sahnelerimi özüm çekirdim. Bir de gözünüz aydın, benim Azerbaycan'da çekmek istediğim Savaşçı Azerbaycan filmini Türk Kardeşler Türk aktörleri ile ben dahil çekmek istəyirlər. Bizim hacılar ise model kızlara maşını alıp ev tiktirsinler. Adam bilmir sevinsin ya ölüb yere girsin. Azərbaycanlı qardaşlarımızın mücadilələri nəticəsində bugün Qarabağ səmalarını eski parçaları deyil, ay və ulduz bəzəyir. Milli Nöqtaz trendə istinadən bildirir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Prezident bildirib ki, Qarabağda qazanılan zəfər həm beynəlxalq hüquq, həm diplomatiya, həm də hərbi baxımından Azərbaycana anasının ağ südü qədər halaldır. Ölkədə yaranmış sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq, Nazirlər Kabineti yanında operativ qərargah bəzi şəhər və rayonlarda sərtləşdirilmiş xüsusi karantin rejiminin müddətinin uzadılmasına dair qərar qəbul edib. Operativ qərargahdan redaktor Nöqtaza bildirilib ki, buna uyğun olaraq, Nazirlər Kabineti xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə 336 nömrəli qərarda müvafiq dəyişiklik edib. Dəyişikliyə əsasən Şəki Lənkəran şəhərlərinin Qax-Zaqatala, Biləsuvar, Cəlilabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində qərarın 2 nömrəli əlavəsində nəzərdə tutulan sahələr istisna olmaqla digər sahələrdə və istiqamətlərdə fəaliyyətin dayandırılmasının müddəti 2020-ci il dekabrın 14-də saat 06:00-a dək uzadılsın.